Dəyərli izləyicilər, Dreams Parfüm sizləri salamlayır. Bugün sizlərə yeni kampaniya barədə məlumat verəcək. İstənilən növ 30 milli qadın və yaxud kişi ətiri, əlavə olaraq qablaşdırma bir yerdə cəmi 22 manata. Kampaniya yalnız bu kanalın izləyiciləri üçün keçərlidir. Sifariş etməyə tələsin. Herkese salamlar, kanalımıza hoş geldiniz. Bugün sizlere günün bült prognozunu təqdim edirik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Qoç. En vacib şeyler günün evvelinde planlaştırılmalıdır. Çünkü günün evvelinde dikkatinizi cemlemek daha asan olacak. İnsanlardan kömək istemezsiniz belə, onlar sizin ideyalarınızı destekleyecek ve bu ideyaların hayata geçirilmesinde iştirak etmek isteyecekler. Cari işlerde müsbət irəliləyişlər baş verə bilər. Gəfil ve orijinal həllər istisna değil. Yaşamın vadar ettiği işlerle məşğul olun. Kənar siqnallar, təkliflər, xəbərlərə tez reaksiya verin. Yaxşı olar ki, bugünə vacib işlerle başlamayın. Fikirlərinizi toparlamaq, əvvəlcə nəyə edəcəyinizə qərar vermək üçün sizə biraz vaxt lazımdır. Günün ikinci yarısında başqaları ilə ümumi işlərlə bağlı razılaşmaq daha asan olacaq. Səhər saatları başqaları üçün tamamilə faydasız görünsə də, sizin üçün maraqlı olan fəaliyyətlərə həsr olunmalıdır. Günorta saatları yeni ideyalar gətirəcək. Tezliklə onların həyata keçirilməsində iştirak etmək istəyənlər olacaq. Yeni dostlar tapacaqsınız. Romantik bir hekayenin başlangıcı da qətiyyən istisna deyil, özünüzü ifadə tərzinizdə mükəmməlliyə can atmağınız ön planda ola bilər. Önəm verdiyiniz insanlara qarşı həddən artıq tənqidi yanaşmaqdan çəkinməlisiniz. Unutmamalısınız ki, uzaq yanaşmalar irəli sürməkdənsə daha aydın və sakit ifadələr irəli sürməlisiniz. Məqsədinizdən kənara çıxmamalı olduğunuz bir gün. Problemlər yaranarsa, diqqət və qüvvələrin səfərbər olunması üçün əlverişli zamandır. Bununla belə, rutin təmaslarda da yeniliklər, yeni məqsədlərə yönlənmə istisna deyil. Qarşılıqlı münasibətlərə yeni stimullar və ideyalar gətirə biləcək insanları axşam saatlarında evə qonaq dəvət edə bilərsiniz. Yeni tanışlarla ünsiyyət qurmaq çox xoş olacaq, mürəkkəb və uğursuz gündür. Qarşınıza qoyduğunuz məqsədə çatmaq üçün xeyli səy göstərməli olacaqsınız. Prioritetləri mümkün qədər sürətlə tez müəyyənləşdirin. Bir neçə mühüm işin öhdəsindən gələ biləcəyinizi düşünməyin. Bir işi seçin, diqqəti ona yönəldin. Günün ikinci yarısında qohumlara, habelə çoxdan və yaxşı tanıdığınız insanlara yardım üçün müraciət edə bilərsiniz. Yeni tanışlara, bələd olmadığınız insanlara üz tutmayın. Münasibətlər səmimi olsa da, birgə fəaliyyət üçün yetərli deyil. Tezliklə onlarla dostlaşacaqsınız. Həddindən artıq işləmək və ya stres rifaha pis təsir edə bilər. Rahat olun, sizi nə xoşbəxt edirsə, onunla məşğul olun. Buğa. Ən azı gün ortaya qədər qızğın mübahisələrə yol verməməyə çalışın. Səhər saatlarında işgüzar görüşlər planlaşdıran və iş məsələlərini müzakirə edən buğalar üçün mübahisələrdən kənar qalmaq asan olmayacaq, günün ilk yarısı nisbətən uğurludur. İkinci dərəcəli işlərlə məşğul olmayın. Önəmli məsələnin həllinə başlayın və ciddi məqamların çözülməsini təxirə salmayın. Ünsiyyətdən həzz alın, imici dəyişin. Praktiki işlərlə tapşırıqlar və romantik təmayüllər yaşamınıza rəng qatır. Alışverişdə hədsiz simiclik etməyin. Fəaliyyət sahəniz üçün gərəkli avadanlıq alın, vacib işlər haqqında danışın, çoxlarını narahat edən məsələləri müzakirə edin. Bugün hətta adətən yalnız öz fikrinin üstündə dayananlar da sizin sözlərinizə diqqət yetirəcəklər. Qohumlar məsləhətlərinizə qulaq asacaq və ciddi problemlər yarada biləcək səhvlərə yol verməyəcəklər. Planlar qurmaq üçün uyğun bir gündür. Bugün hadisələrin necə inkişaf edəcəyini asanlıqla təxmin edə, həm güclü tərəflərinizi, həm də ətrafınızdakıların niyyətlərini düzgün qiymətləndirə bilərsiniz. Uzaq görənliyiniz çoxlarını xoş anlamda təəccübləndirəcək, səxavətiniz və optimizminiz həyat məsələlərində sizdən üstündür. Bunu hansısa şəkildə köçürmək istədiyiniz ərazilərə əks etdirə biləcəksiniz. Özünüzü hər cəhətdən rahat hiss edə biləcəyiniz bir günə qədəm qoyursunuz. Hadisələri yaxından izləmək imkanınız var, planetlərdən alacağınız təsirlər bəzi məsələlərdə sizə çətinlik yaratsa da onların öhdəsindən gələcəksiniz. Müsbət inkişaflara hazır olmalısınız.
Məlumat axtarışı və təhlili işə gərəkli materiallar və avadanlıqlar almaq üçün münasib gündür. Deyilənlərə diqqətlə qulaq asın, həm söhbətinizin davranışını və emosiyalarını müşahidə edin. İşlərin öhdəsindən gəlin, səylə çalışın. Görüşün, bədxahların məkirli niyyətlərinin qarşısını alın. Axşam saatları aktiv istirahəti seçin. Fiziki iş həllini tələb edən problemlərin nəzərdən keçirilməsi üçün pis zaman deyil. Saatlar keçdikcə yaşam potensialınızın səviyyəsi aşağı düşəcək. Sərvaxt olun ki, ifrat yorğunluq hiss etməyəsiniz. Günün ikinci yarısında önəmli maliyyə məsələlərini çözməyə çalışmağa, alış-veriş etməyə dəyməz. Axşam saatları yaxınlarınızla ünsiyyət üçün ədverişlidir. Münasibətlər son vaxtlar qeyri-rəvan və gərgin olsalar da, indi səy göstərsəniz, onları harmonik edə bilərsiniz. Mübahisə üçün çoxlu səbəblər olacaq və sakit qalmaq sizin üçün asan olmayacaq. Amma emosiyalarınızı idarə etsəniz və konstruktiv münasibət saxlasanız, tezliklə hamının bəyənəcəyi bir həll yolu tapacaqsınız. Əkizlər. İşinizdə sizə kömək edə biləcək insanla tanış olmaq, peşəkar sahədə yeni imkanlar açmaq üçün əla gündür. Onunla tez bir zamanda ümumi dil tapacaqsınız, xırdalıqlara və detallara fikir verin. Nə isə nəzərdən qaçırsanız, sonradan çox ciddi problemlər yarana bilər. Ünsiyyətdə də sayıq olun. Deyilənlərə qulaq asmaqla yanaşı, intonasiya və kontekstə fikir verin. İradları nəzərə almağa çalışın. Gərəkli məlumatı əldə etmək üçün həddən artıq çalışmağa lüzum yoxdur, aktiv mövqe tutmağınız gərəkdir. Yeni ideyalara diqqətlə yanaşın, iş haqqında danışmaq və ya maliyyə ilə bağlı bəzi vacib məsələləri müzakirə etmək üçün yaxşı gün deyil. Sizə xoş əhval qazandıra biləcək bir fəaliyyət düşünün və ona vaxt tapmağa çalışın. Emosional fon olduqca gərgin ola bilər. Amma pozitiv əhvalı saxlasanız, o zaman gün xoş və məhsuldar keçəcək. Günorta dostlarla görüş və ya romantik görüş üçün münasibdir. Bu zaman üçün səfərlər planlaşdıra bilərsiniz. Vəziyyəti dəyişdirmək sizin üçün faydalı olacaq, hətta qısa bir səfərdə çox canlı emosiyalar verəcək, ətrafınızdakı insanlarla aranızda kiçik problemlər yarana bilər və bu vəziyyətin qarşısını almaq istəyirsinizsə, əlinizdən gələni etməlisiniz. Aktiv xüsusiyyətləri aşkar etmək şansınız var, siz də yaxşı bilirsiniz ki, mənfilikləri geridə qoyub getmək bacarığınız var, egonu bir kənara qoymalı və hər yerdə nə lazımdırsa etməlisən. Hadisələrin qəfil istiqamət dönüşü istisna deyil. Sizdən heç nə asılı olmasa da, əlverişli situasiyadan dərhal yararlanın. Bununla belə, ehtiyatlı olun. Şübhə etdiyiniz, amma mühüm məsələnin və ya işin reallaşdırılmasında tələsməyin. İndi başqalarının hiss və emosiyalarına daha çox diqqət yetirməli olacaqsınız. Belə davranış şəxsi planlarınız və niyyətinizə zidd olsa da, məqsədə dərhal çatmağa can atmayın. Səhhətinizə fikir verin. Fiziki işdə xeyir var. Günün ikinci yarısı gələn həftəyə hazırlıq zamanı olmalıdır. Peşəkar fəaliyyət və ya kommersiya məsələləri ilə bağlı məsələləri müzakirə edin. Yeni tərəfdaş və ya müttəfiq aramaq olar. Özünüzü ən yaxşı tərəfdən göstərə bilirsiniz. Yalancı təvazökarlığı bir kənara atın. Bu çox önəmlidir. Siz çox şey bilirsiniz. Necə bildiyiniz barədə danışmağın vaxtı çatıb. Şəxsi münasibətlərdə də müsbət meyllərin təsiri üstünlük təşkil edəcək. Bu yaxınlarda yaxın birisi ilə mübahisə etmişsinizsə, bugün barışmaq asan olacaq, bütün fikir ayrılıqlarını keçmişdə buraxın. Sevdiyiniz insanlar görüş zamanı gələcəklə bağlı ümumi planları müzakirə edin. Xərçəng. Gün xoş xəbərlər gətirəcək. Sevinmək üçün səbəbləriniz çox olacaq, çoxsaylı problemlər və xoşa gəlməz hadisələr zamanıdır. Rəğbət bəslədiyiniz insanlar belə sizi təəssüfləndirəcəklər. Fəqət düşünməyin ki, yanınızda layiqli insan qalmayıb. Belə deyil. Ünsiyyət çevrəsini və təmas dairəsini köklü şəkildə dəyişməyə can atmayın. Görülən işlərin nəticələrini təhlil etmək və konkret sonuclara nail olmaq zamanıdır. Günün başlanğıcı yüngül və ruhlandırıcı olacaq. Yeni bir iş götürmək üçün yaxşı vaxtdır. İlk uğurları tez əldə edəcək və hara getməli olduğunuzu başa düşəcəksiniz. Dostlar kömək etməyə hazır olacaqlar və siz adi işlərlə məşğul olaraq onlarla çox yaxın olacaqsınız. Əvvəllər soyuq və ya gərgin olan münasibətlər daha rahat, etibarlı və ahəngdar olacaq.
Günün ikinci yarısı nağd vəsait daxil olmaları və hədiyələr vəd edir. Yaxşı alışveriş etmək şansı yaranacaq. Sizi və sevdiklərinizi sevindirəcək işyaları seçmək çox vaxt aparmayacaq. Bir işdə müəyyənlik əldə etməyə çalışın. Eyni zamanda gələcək işlərin əsasını qoyun. Hər şey şəxsi təşəbbüsdən asılı deyil. Əsas məsələ odur ki, seçim vəziyyətinə düşəndə çaşbaş qalmayın və qətiyyətli, fəngir davranın. Qəfil görüş, münasibətlərin və işgüzar əlaqələrin bərpası mümkündür. Zahiri şərtlər hadisələrin uğurlu inkişafına rəvac verir. Tələsməyin, həm söhbətinizi diqqətlə dinləyin. Əlavə tapşırıq və ya işdən qaçmayın. Ev və ailə ilə bağlı qayğıların, problemlərin həllində unutqan olmayın. Vədlərinizə əməl edin. Yeni öhdəliklər götürməyə, məsul işə başlamağa dəyər. Çətin işi tək başına görə bilərsiniz. Yaradıcılıq potensialınızın səviyyəsi artacaq. Bilik və bacarıqlarınızdan tam istifadə edin. Bir çox xərçəng üçün gün möhtəşəm olacaq. Ancaq vacib işlərlə məşğul olmağa qərar verənlər üçün gün elə də asan keçməyəcək. Diqqəti cəmləmək, ciddi əhval-ruhiyyəyə uyğunlaşmaq üçün ciddi səy göstərməli olacaqsınız. Şərait imkan verirsə, işdə qısa bir fasilə verin, istirahət edin və gündəlik qayğılardan yayınmağa çalışın. Bu mümkün deyilsə, işinizdə sizə yardım edə biləcək insanlara müraciət edin. Çünki bir müddət sonra köməyinizə heç kim gəlməyəcək. Axşam yaxınlarınızla vacib söhbət, maliyyə və əmlak məsələlərinin müzakirəsi ümumi planlar üçün idealdır. Şir. Əhəmiyyətli bir insanla görüşə can atırsınız. Bugün cəhd edin. Çox güman ki, ortaq bir dil tapmaq düşündüyünüzdən daha asan olacaq. Əvvəllər sizə inanmayan insanlar indi müttəfiq və ya dost olmağa can atırlar, parlaq, yadda qalan gün olacaq. Müsbət təmayüllərin təsiri güclüdür. Gözlənilməz, amma çox maraqlı təkliflər ala bilərsiniz. Yeni müttəfiq, tərəfdaş və şərik tapılması istisna deyil. Rəğbət bəslədiyiniz insanda özünüzlə bağlı xoş təəssürat yaratmağa çalışın. Problemlər və qayğıları keçmişdə qoymağa çalışın. Diqqət mərkəzində olmaqdan qorxmayın, bugün bu sizə xeyir verəcək. Gün həmfikir insanlarla fikir mübadiləsi aparmaq, yaxın gələcəkdə nə edəcəyiniz barədə danışmaq üçün əlverişlidir. Ola bilər ki, onlar sizə kömək təklif etsinlər, əla məsləhətlər versinlər. Xoş tanışlıqlar mümkündür. Günorta təmizlik, lazımsız əşyalardan qurtulmaq, köhnə əşyaları satmaq və ya hədiyə vermək üçün əlverişli zamandır. Bəzi şirlər çoxdan itirdiklərini tapacaq və buna çox sevinəcəklər. Yeni formada düşünün, tamamilə yenidən başlamaq istədiyiniz işləri planlaşdırın. Yazışmalarda aktiv olun, borçları qaytarın. Günün ortalarına yaxın alacağınız yeni məlumat yaşananlara fərqli prizmadan baxmağa vadar edə bilər. Sonuclar yeni planların düzəninə təsir edəcək. Məsləhətlər və məşvərətlərdən uzaq durmayın. Plan və maraqlarınızın uyğun olduğu insanlarla görüşün. Axşam saatlarında ifrat dərəcədə işlərlə məşğul olmayın. Sevdiyiniz, sizə maraqlı gələn işlərlə məşğul olun. Günün ikinci yarısı rəqabət zamanıdır. Qalib gəlmək asan deyil. Müdrik davranın, aşkar və açıq qarşı durmadan yararlanın. Buna rəğmən münasibətlərdəki gərginlikdən qurtula bilməyəcəksiniz. Günün sonuna qədər bir neçə maraqlı təklif alacaqsınız. Maliyyə ilə bağlı hər şeydə intuisiyaya arxalana bilərsiniz. Gün sövdələşmələr və alış-veriş üçün münasibdir. Bugün xərclədiyiniz pula dəyəcək. Qız. Günün birinci yarısı pozitiv və ruhlandırıcı olacaq. Bu zaman müxtəlif görüşlər üçün uyğundur. Fikirlərinizi bölüşdüyünüz insanlar düşüncələrinizə biganə qalmayacaq, istənilən təklifə məmnuniyyətlə cavab verəcəklər, uğursuzluqlar zolağına düşdüyünüzü düşünməyin. Günün ilk yarısı çətinliklər və problemlərlə zəngin olsa da, saatlar keçdikcə müsbət təmayüllərin təsiri artacaq. Ehtiyatlı olun. Ciddi işlə məşğul deyilsinizsə, həddən artıq aktiv davranmayın. Maliyyə itkiləri riski var itkilər düşündüyünüzdən də artıq ola bilər. Bütün diqqətinizi yarımçıq qalmış işlərin başa çatdırılmasına yönəldin. Tələsməyin, hövsələsizlik etməyin. Cari işləri ən yaxşı halda bitirib effektiv və konkret nəticə almağa çalışın. Uzun müddət ortaq dil tapmaq mümkün olmayan bir insanla görüşmək üçün əla gündür.
Birbirinizi tez başa düşeceksiniz, birge hareketler barədə razılaşacaksınız. Əvvəllər qeyri-sabit olan, tez-tez sizi narahat edən münasibətlər daha ahəngdar olacaq. Belə çıxa bilər ki, bir çox problemlərin səbəbi sadəcə xırda anlaşılmazlıqlar imiş. Gün səyahətlər üçün əlverişli olacaq. Onlar gözlədiyinizdən daha uğurlu alınacaq, çoxlu canlı duyğular verəcək. Gözlənilməz mənbələrdən maliyyə daxil olmaları və hədiyyələr istisna edilmir. Ünsiyyətdə özünüzü məhdudlaşdırmayın. Perspektivləriniz üçün önəmli sayıla biləcək məlumat alacaqsınız. Dostlar və maraqları bölüşdürdüyünüz tərəfdaşlarla görüşləri planlaşdırmaq olar. Niyyətinizi aktiv şəkildə həyata keçirməzdən əvvəl yekun danışıqlar aparın. Geyim, ayaqqabı, aksesuar almaq olar. Səhhətiniz üçün faydalı əməllərdən birini edin. Son vaxtlar görmək istədiyiniz və darıxdığınız insanla qarşılaşacaqsınız. Perspektivli tanışlıq da ola bilər. Baş verənlərə rəhmən sayıq olun, dürüst qərarlar qəbul edin. Yeni tanışlar dərhal sizə rəğbət bəsləyəcək və dostluq etmək istəyəcəklər. Bəziləri hətta ilk baxışdan aşiq ola bilər. Günün ikinci yarısında bəzi qızlar çətin işlərin öhdəsindən gəlməli olacaqlar. Onları əsəbi görsəniz təəccüblənməyin. Qızlar, çalışın ki, emosiyalara qapılmayın. Hər şeyin öhdəsindən gələ biləcəksiniz. Unutmayın ki, bütün maniyələri dəf etmək üçün kifayət qədər güc, bilik və təcrübəniz var. Tərəzi. Bugün işə diqqət yetirmək çətin olacaq. Ətrafınızdakı insanlar sual və məsləhətlərlə diqqətinizi yayındıracaq. Günün ilk yarısı kommersiya fəaliyyəti, anlaşma və sövdələşmələr üçün əlverişlidir. Maliyyə fonu uğurlu deyil. Pullarınızın qədrini bilin, bədxərclik etməyin, fəal olun, praktik işlərə üstünlük verin. Yaşam arealınızı qaydaya salaraq yaxın gələcəkdəki işlərin təməlini qoyun. Uğurlu alış-veriş etmək olar. Yaşamınızda hansı yeni mövzuların yarandığını araşdırın. Nə etsəniz də onu ciddi qəbul etməyə çalışın. Heç gözləmədiyiniz yerdə çətinliklər yarana bilər. Ancaq sürətli qələbələrə və asan uğura arxalanmasanız, hər şeyin öhdəsindən gələ və istədiyiniz nəticəni əldə edə bilərsiniz. Bugün bir çox tərəzilər çoxdan qazandıqları biliklərdən faydalanacaqlar. Onların sayəsində bürcün nümayəndələri özləri səhv etməyəcəklər və başqalarına da onlardan qaçmaqda kömək edəcəklər. Maliyyə ilə bağlı hər şeydə diqqətli olmağa dəyər. Bugün plansız alışlar üçün çətin ki, uyğun gəlsin, lazımsız şeylərə çox pul xərcləmək riski var. Əvvəllər hazır olmadığınız işi sizə yenidən təklif edə bilərlər. Lakin real uğurlar əldə etmək üçün yetərincə səbrə malik olan insanın yardımına ehtiyacınız var, təşəbbüs sizdədir, amma dəstək və kömək olmadan yeni işə başlamaq mümkün deyil. Axşam saatları xoş ünsiyyətli məclisdə istirahət etməyə çalışın. Günün ikinci yarısında şəxsi münasibətlərdə irəliləyişlər olacaq. Hadisələri tələsdirməyin. Onların öz məcrasında inkişafına süni təkan verməyin. Müdaxilələr olmazsa hər şey yaxşı alınacaq. Axşam saatlarında qonaq qəbul etmək olar. Ən mühüm məsələləri də rahat ev şəraitində müzakirə etmək mümkündür. Bu vəziyyətdə siz özünü də problemləri həll edib diqqətinizi işə vermək istəyəcəksiniz. Bugün israr etsəniz, şübhəsiz ki, gözlədiyinizdən daha yaxşı nəticələr əldə edəcəksiniz. Bundan əlavə, nüfuzlu insanlar uğurunuza diqqət yetirəcəklər. Tezliklə onlardan maraqlı təkliflər alacaqsınız. Əhəmiyyətli söhbətlər etməmək daha məqsəd uyğundur. Həm söhbətlərinizi səhv başa düşə bilərsiniz. Onlar da sizi səhv başa düşəcəklər. Ancaq bu bugün sizin üçün problem yaratmayacaq. Zarafat, flört, kompliment, bütün bunlar sizi sevindirəcək. Əqrəb. Bugün hansı görüşə getsəniz, görüşünüz çox xoş keçəcək. Əvvəllər anlaşa bilmədiyiniz insanlar belə sizin cazibədarlığınıza qarşı çıxa bilməyəcək, heyrətamiz qonaqpərvərlik nümayiş etdirəcəklər, pis gün olmasa da xariqələr vəd etməyən zamandır. Mühüm hadisələr yaşanmayacaq. Əhvalınızı pozmayın, hər şey o qədər də pis deyil. Yeni təcrübə, bacarıq və ya biliklər əldə etməyə çalışın. Onlar bir müddət sonra karınıza gələ bilər, uzaqdan gələcək xəbərlər güclü emosional əks-səda yaradacaq, münasibətlərdəki, xüsusilə də uzun müddətli əlaqələrdəki rolunuzu bir daha dəyərləndirməyə vadar edəcək, gün sakit və xoş keçəcək.
Əvvəllər başlayan işi başa çatdırmaq üçün əlverişli olacaq, burada heç bir çətinlik olmayacaq. Bəzi maraqlı fəaliyyətlər üçün də vaxt olacaq. Bəziləri çoxdankı hobbisini xatırlayacaq və bu, yenə çoxlu canlı təəssüratlar verəcək. Əvvəllər çətin olan məsələləri başa düşəcək, gələcəklə bağlı düzgün qərarlar verəcəksiniz. Günorta uzaqdan xoş xəbərlər vəd edilir. Çox düşünmədən razılaşacağınız maraqlı təkliflər də ola bilər. Aktiv olun, hisslərinizi ayırt edin. Bir çox məqamlar və nüanslar aşkarlanır. Uzun müddətdən bəri göz yumduğunuz həqiqəti etiraf etməli, yeni təcrübə qazanmalısınız. Təmaslarla əlaqələrin köhnə formalarından imtina edərək yenilər, daha faydalıları seçin. Nə isə dəyişməlidir. Sizi təmin edən nəsnəni arayın. Gələcəyə ümidlərinizlə bağlı arealda qayda yaradın, gərəkli məlumatı əldə etməyə çalışın. Günün ikinci yarısında yaradıcılıq eksperimentləri uğurlu olacaq. İstənilən sahədə yenilik etmək imkanlarına malik olduğunuzu düşünsəniz də belə deyil. Axşam saatlarında sevdiyiniz insanla bir araya gəlin. Onu sevindirməyə çalışın. Bugün hər kəs izə güzəştə gedəcək. Maraqlıdır ki, son zamanlar bədxahlar silahlarını yerə qoyub münasibətləri yaxşılaşdırmağa çalışırlar. İntuisiya sizə onlara doğru getməməyi tövsiyə edəcək. Həyatınızda fərqli insanlar və maraqlı ideyalar olacaq. Bu ideyaların həyata keçirilməsi yaxşılığa doğru böyük dəyişikliklərə səbəb olacaq. Amma tələsməyin. Yalnız etibarlı müttəfiqləriniz olduqdan sonra düşüncədən həll edici hərəkətə keçməyə dəyər. O gün çox da uzaqda deyil. O xatan. Ətrafınızda nə olursa olsun tarazlığınızı və özünə inamınızı itirməyəcəksiniz. Yalnız ailə üzvlərinizə, yaxınlarınıza və dostlarınıza güvənin. Bədxahlarla rəqiblər bugün sizi tora salmağa çalışacaqlar. Hətta indiyədək yalan danışmağı sevməyən insanlardan biri sizi aldatmağa can atacaq. Maliyyə itkiləri istisna deyil. Alış-veriş uğurlu olmayacaq, sizi çoxdan bəri narahat edən məsələyə aydınlıq gətirmək və ya hadisələrin bundan sonra da gərəkli istiqamətdə inkişafını təmin etmək üçün əlverişli gündür. Borçları qaytarın, çətin görünsələr belə yeni işlər götürməkdən çəkinin. Son vaxtlara qədər demək olar ki, başa düşmədiyiniz bir işdə uğur qazana biləcəksiniz. Maraqlı tanışlıqlar mümkündür, dostluq və ya romantik münasibətlərin başlanğıcı istisna deyil. Bugün müxtəlif insanlarla ortaq dil tapmaq sizin üçün asan olacaq. Çoxlarını mükəmməl başa düşəcəksiniz. Nağd maliyyə daxil olmaları və uğurlu sövdələşmələr mümkündür. Gün alış-veriş üçün əlverişli olacaq. Ev üçün faydalı əşyalar, eləcə də yaxınlarınız üçün hədiyyələr ala bilərsiniz. Bəzi oxatanlar gözlənilməz və çox cazibədar iş təklifləri alacaqlar. Tərəfdaşlarınızla qarşılıqlı maraqlarınızın olduğu işləri müzakirə edin. Planlaşdırılmış işlərin bəzilərini mütləq bitirmək və yaxın ətrafınızdakı insanlara verilmiş vədləri yerinə yetirmək gərəkdir. Aktivliyinizi qarşılıqlı fəaliyyəti nəzərə alaraq tənzimləyin. Tənhalığa can atmayın, görüş və dəvətlərdən boyun qaçırmayın. Romantik görüşlər əhvalınızı yaxşılaşdıracaq. Günün ikinci yarısında işlə bağlı məsələləri müzakirə etməyə dəyməz. Yaşca sizdən kiçik şəxslərlə dil tapmaq asan deyil. Axşam saatlarında mühüm, amma xoşa gəlməz işlə məşğul olmaq zərurəti ilə üzləşəcəksiniz. Bəzi oxatanlar bugün narahat ola bilər, təlaşlanar, amma plana uyğun hərəkət etsəniz, bütün problemləri bir-birinin ardınca sakitliklə həll edəcəksiniz. Bu, ətrafınızdakıları heyran edəcək. Kimsə sizi daha yaxından tanımaq istəyəcək. Evdə kiçik anlaşılmazlıqlar ola bilər. Məişət problemləri yarana bilər. Bu problemlərin həlli ilə bağlı yaxınlarla dərhal razılaşmaq mümkün olmayacaq. Ancaq bu məsələdə də həyəcanlanma, çünki bütün sualların cavabları tez tapılacaq. Oğlaq. Bugün başqalarına çox yaxşılıq edəcəksiniz. Başqalarının problemlərini həll etmək üçün planlarınızı dəyişməli ola bilərsiniz. Günün ilk yarısında qəfil çətinliklər yaranacaq. Bədgüman olmayın, qüvvələrinizə inamınızı itirməyin. Nikbin davranın. Ruhdan düşmək üçün heç bir ciddi səbəb yoxdur. Problemlərin səbəbi əlverişsiz emosional fondur. İşləri qaydaya salın, konkret nəticəyə nail olun, günün başlanğıcı olduqca gərgin ola bilər.
Mümkündür ki, bir anda bir neçə işin öhdəsindən gəlməli, öz günahınız olmadan yaranan problemləri həll etməli olacaqsınız. Bununla belə, müsbət tendensiyaların təsiri sürətlə artacaq və hər saat ulduzların dəstəyi daha çox nəzərə çarpacaq. Günün ikinci yarısı yeni bir iş götürmək, bu yaxınlarda əldə etdiyiniz ideyanı həyata keçirməyə çalışmaq üçün əla zamandır. Vəziyyət yaxşı olacaq, demək olar ki, heç bir səy göstərmədən əla nəticə əldə edəcəksiniz. Bitirilməsi mümkün işi başa vurun. Əhvalınız rəvan və işgüzardır. Bütün fikri işə yönəldin, çünki fəaliyyətinizdə diqqət və konsentrasiya tələb olunur. Emosional duyğularınızda yaşadığınız dilemmaya görə ətrafınızı, xüsusən də ortağınızı təəccübləndirə bilərsiniz. Hisslərinizi ifadə edərkən vasvasısınız və qarşınızdakı insan tərəfindən yanlış anlaşılırsınız. İnsanları olduğu kimi qəbul etməyin vaxtıdır, bilirsiniz. Bugün qəzəbinizdən azad olmalısınız. Mühüm suallara cavab tapmaq imkanını itirməyin. Son vaxtlar oynamalı olduğunuz rolu və ən başlıcası, bu rolun nəyə gərəkdiyini, səbəbini anlamağa çalışın. Axşam saatlarını dostlar və ya sevdiyiniz insanla keçirin. Ailə üzvlərinə diqqət ayırın. Onların özlərini əmin hiss etmədikləri, dəstək aradıqları məqamda yardıma tələsin. Günün ikinci yarısında pozitiv olun. Yaxınlarınızla ünsiyyətdə sərt danışmayın. Axşam saatlarınızı yaxınlarınızla keçirin. Şəhər kənarına yollanın, bir qədər əylənin. Ancaq bununla bağlı kədərlənməyin. Çox şey gözlədiyinizdən daha yaxşı olacaq. Bəzi çətinliklər yarana bilər, lakin zamanla ətrafda onları aradan qaldırmağa kömək edən insanlar olacaq. Maraqlı bir şey öyrənmək, vacib məlumatları başqalarından əvvəl əldə etmək şansı olacaq. Hər şeyi yoxlamağa çalışın. Kimsə sizi çaşdırmağa çalışacaq. Qərar verməyə tələsməyin. Dolça. Hər şeyi nə qədər təxirə salmaq istəsən də üzərinizdə olan işləri görməlisiniz. Və bu səhər işə başlamlısınız, günün ilk yarısında mühüm işləri yerinə yetirmək fikriniz varsa, onların planlaşdırılan vaxtdan artıq zaman alacağını hazır olun, gün yeniliklər və dəyişikliklər vəd edir. Yaşam arealının keyfiyyətinin yüksəldilməsi, başladığınız işin intensivləşdirilməsi ilə məşğul olun, kiçik şeylər üzərində dayanmamağa çalışın. Gün çoxlu fayda gətirəcək, çoxlu maraqlı imkanlar açılacaq, ancaq uğursuzluq qorxusuna yol versəniz, imkanları qaçırmaq təhlükəsi var, sizi başa düşən və dəstəkləyənlərlə daha çox vaxt keçirməyə çalışın. Belə insanlarla ünsiyyətdə olmaq özünüzü daha inamlı və cəsarətli hiss etməyinizə yol açacaq. Yeni bir iş görməyə dəyər. Tanış görünən işlərə fərqli nəzər salmağınıza kömək edəcək məlumatlar əldə etmək şansınız olacaq. Bəzi dolçalar başa düşəcəklər ki, planlarını tənzimləməyin vaxtıdır. Eyni zamanda bir neçə layihə ilə məşğul ola bilərsiniz. Dəstək və yeni tərəfdaşlıq istisna deyil. Görüş, məktub və danışıqlara önəm verin. Baş çəkmək istədiyiniz yerləri təhlil edin. İnformasiya axını kanallarını qapatmayın. Sizinlə təmasda olmaq istəyən insanla əlaqə saxlayın. Səhhətinizə fikir verin. Pəhrizə və ya trenajor zalında məşqlərə başlamaq olar. Axşam saatlarında normal istirahət edin. Cari və rutin işlərin öhdəsindən isə sürətlə gələcəksiniz. Onların yerinə yetirilməsində heç bir problem yaranmayacaq. Başqalarına darıxdırıcı və usandırıcı gələcək işlər sizi yormayacaq. Günün ikinci yarısında mühüm məsələləri müzakirə etmək, gələcəklə bağlı planlar qurmaq olar. Qüvvənizi, potensialınızı, işlərin real durumunu dəqiq qiymətləndirin, hər şeyi araşdırmaq və perspektivinizdəki dəyişikliyə diqqət yetirmək istəyəcəksiniz. Hadisələr üzərində aktivlik göstərə bildiyiniz müddətcə heç bir problem və ya problemlə qarşılaşmayacaqsınız. Nə qədər ki, şərtlərə uyğun addımlar ata bilsəniz, hər şey istədiyiniz kimi formalaşmağa başlayacaq. Daha balanslı və ehtiyatlı olmağınız lazım olan bir prosesdən keçirsiniz. Hətta həllini başqasına həvalə etməyi düşündüyünüz çətin işlərdən başlamaq daha yaxşıdır. Hər şeyin öhdəsindən tək başına gəlməyi bacarırsan, çəkinməyin. Təkcə nəticə əldə etməyəcəksiniz, həm də təcrübə qazanmaq, faydalı əlaqələr qurmaq mümkün olacaq. Uzunmüddətli planların müzakirəsini təxirə salaraq, yaxın gələcəkdə sizi nələrin gözlədiyinə diqqət etsəniz yaxşı olar. Yaxınlarınızın məsləhətləri faydalı olacaq. Onlar sizə məqsədə daha qısa yol tapmağa kömək edəcəklər. Balıq.
Bugün çox maraqlı söhbətlər olacaq. Tələskən və səbirsiz davranmasanız, hər şey yaxşı alınacaq. Mühüm qərarları düşünmədən qəbul etməyin. Hansısa qəfil ideyanın müstəsna və ya parlaq olacağını düşünməyin. Əvvəllər hazırladığınız planlardan birini reallaşdırmağa başlayın. İstirahət, sadə və xoşa gələn işlər, qonaq qəbulu üçün əlverişli gündür. Zərurət yaranarsa, işgüzar məsələləri də həll etmək olar. Şübhəsiz ki, günü hansısa faydalı işə həsr etmək istəyəcəksiniz. Bunun üçün şərait əlverişli olacaq. Vaxtınızı boş yerə sərf etməsəniz, çox şeyə nail olacaqsınız. İmprovizasiyaya hazır olun, yeni bir məşğuliyyət tapın. Sınanılmış metodların effektli olması ehtimalı azdır. Gün köhnə dostlarla görüşmək üçün idealdır. Söhbət üçün çox maraqlı mövzular olacaq və ümumi planlar yarana bilər. Yaxşı məsləhətlərə qulaq asacaqsınız, ona görə də ciddi səhvlərə yol verməyəcəksiniz. Axşam ruhlandırıcı xəbərlər ala bilərsiniz. Bir çox məsələləri qeyri-formal şəraitdə çözün. İstənilən halda həm söhbətin əhvalına diqqət yetirin. Görüş və müzakirələrdə təmkinli olun. Pozitiv davranış, məntiqli açıqlamalar söhbəti gərəkli istiqamətə yönəldə bilər. Çoxdan gözlədiyiniz təəssüratlara axşam saatlarında evdə nail ola bilərsiniz. Yaşamınıza yeni stimullar daxil olur, hansısa mühüm mövzu inkişaf edir. Günün ikinci yarısı fəaliyyət üçün əlverişli zamandır. Fiziki işdə xeyir var, açıq havada mümkün qədər çox vaxt keçirməyə çalışın. Axşam saatlarında aktiv istirahət edin. Amma diqqət tələb edən hallar da az olmayacaq. Buna görə də uzun söhbətə başlamazdan əvvəl təcili həll edilməli olan işləri bitirin. İşinizin qalmadığına əmin olun. Başqalarından çox faydalı şeylər öyrənmək mümkün olacaq. Amma öyrəndiyiniz bütün məlumatları yoxlayın ki, başqalarının fantaziyalarının qurbanı olmayasınız. Həyatınızın bütün sahələrində nizmalı olun, son zamanlar maliyyə məsələləri sizi çox narahat edir. Resurslarınızdan düzgün istifadə etməmək narahatlığını yaşaya bilərsiniz. Risklərə açıq olduğunuz üçün bu sizə əlavə yük yarada bilər. Bununla belə, ortaq gəlirdən və həyat yoldaşınızın qazancından faydalanmaq şansınız da var, onu öz xeyrinizə çevirmək imkanlarını dəyərləndirmək istəyə bilərsiniz. Təmkinli olun. Bugün bəzi zəruri əşyaları və ya vacib sənədləri itirmək riski var, yola çıxmamışdan əvvəl ehtiyacınız olan hər şeyi özünüzlə götürdüyünüzə əmin olun. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.